Gəncə şəhər sakini Sənan İslamov dərəduzluq qurbanı olduğunu bildirərək baş prokurorluq qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə öncələr tanıdığı Mahir Mirzəyev adlı şəxs ondan 30 min manat pul alaraq onu Fövqəladə Hallar Nazirliyinə işə düzəldəcəyinə dair söz verib. Lakin bir müddət sonra sözü gedən şəxsin onu işə düzəltmədiyini görən vətəndaş bununla bağlı aidiyyatı qurumlara müraciət edib. Müraciətlərə əsasında Mahir Mirzəyev istintaqa cəlb edilsə də, Sənan İslamov pulunun alınıb geri qaytarılmağını tələb edir. Təfərrüatlar video reportajda. Salam, Sənan Nazimoğlu, mən Gəncə şəhərdən gəlmişəm. Şikayətim Mirzəyev Mahir Gülağoğlu. 15 min pul alıb ki, səni Fövqəladə Hallara işə düzəldəcəm. Kim, adını deyin? Mirzəyev Mahir Gülağoğlu. O da ki, heç nə, yəni 4 ayda ortada bir nəticə yoxdur. Yəni, özü də qaçır. Yani iki dəfə də yani görüşüm ki, mərhədə qorxu gəlir, mən prezident aparatında işləyirəm. Qardaşım prezidentin axıran hansısa alfa da işləyir, emindir. Sizdən pul alan şəxs kimdir? Mirzəyev Mahir Gülağoğlu. Nə işlə məşğuldur? Prezident aparatında işləyirəm deyir. Özünü heylə təqdim bəli, edib. Bəli, bəli. Hansısa mühafizə orqanlarına, hüquq mühafizə orqanlarına. Bəli, siz müraciət etmişsinizmi? Bəli, bəli, etmişik. Lazım olaya, prosto şikayətimizə baxmırlar. Siz harlara müraciət eləmişsiniz? İşə düzəlməklə bağlı olmuşam. Fövqəladə hallara, pajarin. Məbləğ nə qədərdir? 30 min. Yəni, ortada heç bir şey. Mənə də bir dəfə də görmüşəm, mənə də qorxu gəlir. Mən belimdə silah var, yəni mənə beş nə eləyə bilməz. Mənim qardaşım prezidentin axranasıdır, alfada işləyir, emindir, adı da emindir. Yəni, xahiş eləm, yəni, mənə qədər təbii görürsün, yəni. Siz onun şəxsiyyətini təsdiq edən sənəd və yaxud da ki, vəsiqə görmüşdürdün? Vəsiqəsini yox, görməmişdim, onu kimliyini görmüşdüm, evə, evə Bəs tanımadığın şəxsi bu qədər məbləğində pul niyə vermişsiniz? Əvvəllər tanışdığınız olmuşdur. Sizi kim tanış etdi? Ortada vasitəçilər olmuşdu, tanış eləmişdilər. Yəni ki, o da inanılmaz bir şey ki, yəni bu adam belə bizim başımıza belə bir oynatsa. Nömrəsinə zəng çatır, WhatsApp-a girir. Yəni, prosto onu nəyə görə bu işə baxımlar maraqlıdır. Harada araşdırılır? Şeydə, korrupsiya idarəsində. Hə, baş prokuraturun nəzərində korrupsiya. Xahiş edirəm bizim bu işə baxsınlar da yani. Yəni belə bitməsin, indi kasıb insanları. Bununla bağlı hansı qurumlara müraciət etmişsiniz? Yəni korrupsiyaya da. Yalnız korrupsiyaya müraciət etmişsiniz. Bir də şeyə, DTX-yə də müraciət etmişsiniz. Dövlət təhlükəsizlik. Yəni bizim işə baxan yoxdur. Fövqəladə Hallar Nazirliyindən. Özünüzü təqdim edin. Mən Aslan Vəzir Məl Abbasoğlu. Gəncə şəhərindən gəlmişəm. Mirzəyev Mahir Gülağoğlu bizim oğlumdan və oğlumun dostundan hər ikisindən 15 min manat alaraq Daşkəsən rayonuna Fövqəladə Hallara, yəni yanğın söndürməyə işə düzəltmək adı ilə alıb, aldadı. Ona bir neçə dəfə zəng çatdı, mənimlə görüşməyini dedi, ancaq görüşmədi. Sonra hədə qorxu gəldi. Sizə hədə qorxu gəldi? Bəli. Nə deyərək hədə qorxu gəliblər? Əgər uşağının yaşamağını istəyirsənsə, yəni heç yerə xəbər vermə. Bəli, mən də sonra məcbur oldum, yəni şikayətimi etdim. Şikayətimi edəndə o biləndən sonra dedi, get ara şikayət edirsən, elə mən heç kəsdən qorxmuram, mənə heç kəs heç nə edə bilməz. İndi artıq eşidirik ki, onun əmsi onu gizlədib, bir də qardaşı Emin müəllim gizlədib, üzə çıxmır. Kimdir Emin müəllim? Alfa'da işləyir, o dediyinə görə Alfa'da işləyir. Biz müraciətimizi etmişik DTX-ya da, Fövqəladə Hallar Nazirliyində də olmuşuq, orada müraciətimizi etmişik. İndi artıq bilirik ki, yəni işə baxılmır. Bəli, korrupsiyaya qarşı mübarizə idarəsinə, onun barəsində cinayət işi açılır. Niyazi müəllimə açılıb. Biz, bəli, açılıb, ancaq gedib evində tapmayıblar. İndi də eşitdik ki, onun əmsi ora hədə qorxu gəlir. Bizim arxamız rəhbimizə heç kim heç nə edə bilməz. Biz bilmirik nə edir. Siz korrupsiya idarəsində izahat vermişsiniz? Bəli, vermişik. Bəs o qarşı tərəf necə izahat verib? Hamımız vermişik. Bu problem nə qədər müddətdir ki, yaşayırsınız? 4 aydır. 4 ay ərzində. Əgər izahat veribsə, siz dediniz tapılmır. Deməli tapılır. İzahat veribsə, yəqin ki, bir tədbir görüləcək. Sadəcə olaraq ona xəbərdarlıq ediblər, kağız göndəriblər, gəlib çıxmış, gediblər evlərində tapılmışlar. Və Emin qardaşı onlardan çıxdı ki, o burada yoxdur. Yəni arxasında mən durmam. Belə çıxır onun üzərində. Buradan kimə müraciət edirsiniz? Buyurun.
Burada müraciətim baş prokurorluğa siz kömək etsinlər. Mən buradan müraciətim Zərab Ali Başkanının prezidentimizədir. Yəni ki, bu belə insanlar haqqında tədbir görsünlər, yəni ki, kasıb insanların pulunu yeməsinlər. Ondakı əmsi hal-hazırda onu bir dəqiqə gizlədir, bizə Mahir Gülağoğlu. Bir dəqiqə onun evində gizlənir. Qardaşı da onun dalındadır, ikisi də. Bu dəqiqə Mirzə Mahir Gülağoğlu Nərimanov məhkəməsində 10 dəqiqə məhkəməsi gedir. Dəqon məhkəməsi gedir. Mən yəni müraciətim odur ki, yəni ki, bu iş haqqında sədri görürsün. Yəni belə şey olur. Məhkəmə nə zamandır? Ayın 24-dür, avqustun 24-dür, saat 2-də məhkəməsidir. Mən müraciətim odur ki, yəni bu iş haqqında sədri görürsün. Yəni kasıb insanlar əziyyət çəkmişik, yəni kasıbın pulunda yemək düzgündür axı. Adlarını deyin. Vasitəçiləri. Adlarını deyəndə indi belə yəni yaxın bildiklərimiz insanlar da yəni, bilər. Onlar da bir çarp eləmiş, belə bir insan oldu. Bilsəydilər heç məni çalamazdılar. Onun anasının da daha doğrusu həc ziyarəti adı ilə $5,000 pulunu alıb. Ondan sonra bilinir ki, bu adam işlənməsidir. Yəni siz tək deyilsiniz. Çox insanların dələn düzgün edib. Tək deyil. Çox deyil. Siz ali təhsillisiniz. Ona görə özünüz bilirsiniz ki, rüşvətlə işə düzənmək nə deməkdir? Siz Azərbaycan Respublikası Baş Prokuraturasının qarşısındasınız. Heç burada qəbul olmuşsunuz mu? Bəli, təzim olmuşum. Sizə nə cavab verir? Sizə cavab verir ki, siz yəni müraciətinizi eləksiniz, sizin işinizə Niyazi müəllim baxır, gedin o işinizi həll edəcək. O da ki, Niyazi müəllimdəki yəni baxmır. Bir şey yəni baxan yox. Yəni bilmirəm, qardaşından mı çəkinirlər, əmsindən mi çəkinirlər, bilmirəm nəyindən çəkinirlər, yəni bizim işə baxmıyor. Biz də yəni ki, haqqımızı tələb edirik, yəni verdiyimiz pulu geri qaytarsınlar deyirik, biz ayrı heç nə demirik. Bizim pulu versinlər, indi dövlətimiz ona nə cəzə verər, yəni o dövlətimizin işini görürüm, o olur. Özümdə mən müharibə iştirakçıyam, yəni ki, mən onun özünə də demişim. Müharibə veteranısınız? Bəli, bəli, mən müharibə iştirakçıyam. Mənim müraciətim olmuş, yəni bizim işə baxsınlar, yəni mənim sözüm. Torpağımızın müdafiəlisi ilə hansı bölgələrdə olmuşuq? Kəlbəcər istiqamətində olmuşam. Allah sizə can sağlığı versin. Hörmətli izləyicilər, xatırladım ki, biz Azərbaycan Respublikası... Siz ki, vətəndaşa köməkli göstərəcəksiniz, zəhmət olmasın. Məsələ ilə bağlı Baş Prokurorluğun kütləvi informasiya vasitələri ilə əlaqələr şöbəsindən kanalımıza bildirilib. Stat, sözü gedən işlə bağlı təxirə salınmaz tədbirlər görülüb. Nəticədə Mahir Mirzəyev istintaqa cəlb olunub. Barəsində toplanmış materiallar isə Nərimanov rayon məhkəməsinə göndərilib. Statın sonu.